Buna nece insanlar diye. Nece insanlar bir ay gözlemek olar. Bir ay adam... Ben nese fikirleşmeliyim, ben nese fikirleşmeliyim. Ben nese fikirleşmeliyim. Алло. Пап. Пап, как дела? Привет. Хорошо. Ничего. Пап. Мне пул лазым, да? Пап. 2000. 2000 манат мене пул лазым. Знаю, папа, просто... Да ты хэшлэдин, да мене не ни. Хэшлэдин лазым олду, хэшлэдин. Пап, пожалуйста. Пап. А, не-не-не-не-не-не. Просто 2000 манат. Все. Ах, сэвэш! 100 манат да маа гюндэрсин. 100 манат, 100 манат, сэн занын, сэн бабамын занын. Яттан тхану 100 манат динэн. Папа, я тебе позвоню. 100 манат, 100 манат. Я бы насмасан. Динэн, дана. Нэти, дуно. Дали лэдин мэни. 100 манат гюндэрсин, дана. Ики баш гидэри магазия. Лазым ола шейдер дана. Сэн не хэр шея гарышырсан, э? Гарышырсан, дэнди гарышырна мэ дирэм ки. Ким лэн гидэсэн? Айдэнэ нэдэн гидэсэн? Дюсэн ки мэнэ гидмэсэн, дэн ки баш гидэм алар. Ни адама бэлэ цавап бирэрсэн, тиэрс. Гарышма, дурна, гарышма мэнэ. Гарышма, всё. Allah'ın işine bak sana, yanıp dövülürüm, gör kimlere pulu verir. Bir virgül koyup Google'a kim bunu... Kızlara da bir kısım altı yazardı da pul yazardı. Ancak anakondalara, ifritelere versin, her sat. Allah'ıma sebir versin, sebir versin Allah'ıma. Bir de gel, bir de gel. Ali, ha baba oran, baba, ha baba oran. Kurban olma, Mayıs nefesim kesildi. Sen de bu yanına, bir bu tarafta diyanda koy şimdi gör. Hadi köpeği edelim, de minnetin olsun. Hadi. Hadi sındırarsan, 5 manatlık iş 15 manata başa gelir bana. Bir de sabrınız olsun. Ha, bu ben şimdi bu pis yerden bir çemberi yok da. Ne oldu da bir gün geçecek. Basak be. Gözleyek. Hazır. Serdi. Mesela. Tardı. Mamulçka, buyur. Bu da sana kar. Sen yokla. Ha? Hazır. Aa, gör ne işin geldi. Gör şu kapatanla gör ne ya. Dur, ne olur basar. Ne olur. Ben de yerdim onu. Ne var ki orada? Lanet oğlum sen. Ne çeviriyorsun? Daha yaşlı bu ne? Karım koyun kalmasın. Ayarıyı da it batalar. Ay zor. Sen de bir de... Ustaların için çay da. Demliyim de demliyim. Çekil. Çanır bebi. Hı. Çanır hanı. Cehennemde. Abla ne yersen sen? Kış sen ne yedin? Stakanını kırdı. Ne oldu bay könül? Nece ne oldu? Gör sen stakanı kırdı. He? Şimdi kırıntılar ayağımıza batacak. Batacak ben temizleyerim. Öder bir de sen temizleyeceksin. Başa düşmüşsen ben temizleyeceğim bunu. Yıkıştı da mı uşağı? Sesimi çıkarmam, çıkarmam. Lan boğaza yığmışsız ha. Yeridi bunu. Elbette yeridi. Siz öz keyfindesiniz mi? Dedi oğlum bunun uşağına bakın ha. Mekef ay kız. Zaten hastanede diye. Olsun da Allah kömeği olsun. Ben evi neyini yerlerim ki? Bunlara bakın, bütün hesablarımı bozursunuz siz benim. Tezgim kalktı. Söz verdin, özvekin boyun işe gelmişsin, ha? Söz verdim, bütün gün işte olmuş anda.
Davud Özdeşit buyun kalın dincel. Harry! Davud demeseydi sen bugün kaça kaça gideceydin işe. Ben düzünü diyeyim yok. Gelmiyor. Valla ben öyle Davud'un hatırına razılık vermişim bu işe. Yoksa işte benim gül kimi senetim var değil mi? Ellerim kızıldı ben usta adamım. Ne oldu biz? İş aktardın tapa bilmirdin. Şimdi bakma da yaş kesir. Aile başçısıyam. Bu boyda ev, eşik, külfet. Yani iş lazımdı. Ama da böyle yok da samballı iş olmalıydı. Sağ olsun Davut. Beh beh beh. Gel iyice. Gel be. Arzu. Sen ne şomvarını getirmişsin bura? Onu ben 40 gün saklamıştım. Ay mama. Kişi o boyda iş görüp şimdi bir tane varnel çalışması. Yoo, yaxşı olmadı. Dur ki dostlarının babamı verdiği medallardan birini getir, tak döşüne. Geri soxum senin gici boyu ve hele. Az ben onu kışa saklamıştım. O bankeler ki demir kırışkıyla bağlamış ama onlar kış içindi. Kapron kırışkalar indi içindi. Tabaklar çıkartılar oradan ha. Ne yiyeyim ay baba, aman töküm yerine. Öldür mü seni sen de? Garip adam sen ya Allah hakkı. Nuş hele, nuş hele alem. Valla ne inirsin Diana? Ne var ya adı bu? Mamut kesen mi şeydin sen bunu? Onun da böyle tatlı var ya yememiştin. Ben pişirmişim ben alim. Sen Allah. Ben değilim de mamuşka değilim de bu nesi? Ayrı bir tatlı ye ayrıdır. Kızıl diye kızıl. Bu da benim bakmış. İste ol diye. Bura. Belki kaç saniyeri yandırak. Bu var yine. Sen seçil, ben kömeliyem. Ama lan bırakın özüm gedirem de. Yakışı da tat, yavaş yavaş, telesme. Şöyle yastıkları düzelt tezene. Sen nahak yere gelip burada oturdun. Hekim sana ne dedi? Hayır, imkan ver 5 dakika oturum da burada. İmkan verir, biraz otursun. Şimdi plaşandan kalkabilmez ah. Narahat olmayın, ben yakışıyam. Hiç yani yakışsan. Garip adamsın, az kalmışsın ölesen. Yok sen de şişirme. Yok bir ölesen. Yorgunluğundandı. Akır vaklar özünüzü çok yorursunuz ev Vakıf Hanım. Biraz istirahat edin, işe de gelmeyin. Ne lazımdı biz eləyərik. Ah ya, iş nedir? Kimdi onu işe koyan? Həkim dedi ki, en azından bir hafta, iki hafta bu yatağdan durmamalıdır. Ata, ana düz deyir ya, sen sağlamlığını fikirləşməlisin. Mən siz için uşağım, neyə? Yaxşı, yaxşı. Lale anı. Uşağı yatızdırırdı, yuxusu gəlirdi. Uşaq, o vəziyyətdə gördü məni. Yok, yok görmedi. Lale apardı otağında, başını kattı. Ata, sen narahat olmaya. Esas sen özünsen. Uşağdı, ne başa düşür ki? O uşağdı. Her şeyi başa düşür. Adamsan sen. Çeçi can ayındadır kəssət bir axtarı. Nə tər adamsan sən, ha? Nə tər nənəsən? Kimi gözləyirdin? Əzrail də gəlib aparmiraz babamın canı səni. Çıx otaqdan. Çıx otaqdan yatıram. Ha sən nə tər adamsan? Babamın canı otdan irəndə nasına baxanda. Buna bax elə yatmağa hazırlaşır. Niyə mən ürsədə? Ha sən nə vən ölür, nə vən? Az qalırsan, qırmızı geyinib ortalıqda gəzəsən. Az özüm bilərəm dedim, sən çıx otaqdan. Çıx otaqdan düz deyirəm də na. Sana bakım istenirim babamın canı.
Ay Gülzar, gel bunu apar buradan. Ne, yaxşı Gülzarın sana var sen. Cehennem ol, çık buradan. Buna bak. Sen kimin neler görürüm. Senin dilin korusun hele, dilin. Olma sana kurbanım ay Allah. Benim balalarıma hiç de olmasın. Benim ömrümden alışanlarıma bir ay Allah. Ay Allah kurbanın olma. Kurban olum Allah'a. Ne yaxşı ki, mən qalxdım yuxarı bunun da arxasınca. Əvvəlcə fikirləşdim ki, yo, bu hissidir, qoy biraz hissi soysun. Bir yaxşı çay dəmliyim, aparım, oturaq sakit-sakit danışaq. Amma sonra elə bir səs mənə dedi ki, yo, bu kişi nəsə özündə sözündə döyür. Qalx yuxarı, sonra düşərsən çay dəmləməyə. Deyirəm, yaxşı ki getmişsiniz, baxmışsınız. Həkim də deyir ki, yaxşı ki gecikdirməmsiniz. Şükür Allaha, mən şükür. Ata, bax ona görə deyirdim sənə. Bu vəziyyətdə durub tək çıxırsan yola. Birdən evdə yox, yolda başıma bir iş gələrdi. Cəmaat deməzdi hanı bunun övladları? Nəysə, keçdi. Hamısı yorğunluqdandır. Şükür Allaha ki ciddi bir şey yox idi. Yoxsa mənim ürəyim partlayardı. Hayır, görürsən ki, yaxşıyam da, bak yaxşıyam, oturmuşam sənin yanında. Yaxşı canım, hiç istənmə. Ama burada da oturma. Bəs day, nə qədər ki uşaqlar buradadır, qoy kömək eləsinlər, qalxsaq sən yuxarı. Ay, atana düz deyir də, dur qalxaq yuxarı, sən uzanmalısan, dur. Bak mənim, o həkim yazan reçeptə məndədir, dərmanları alıb indi gələrəm. Yox, yox, sən getmə. Xəyal gedib olar, sən get, çox sağ ol. Yaxşı, onda bir şey lazım olsa xəbər eləyin də. Yaxşı, davac, get. Qalxırsınız. Dayan, mən kömək eləyərəm. Sən get. Özüm gedirəm də. Xəyal, sən get dərmanları al tez. Yaxşı. Tələsmə, tələsmə. Tərsi də, bu kişi tərsdir. Sağ ol, davac, get. Davud, siz gedin, çox sağ olun. Reseptləri ver mənə, sən get. Özüm olub gətirəcəm dərmanları. Eşitmədin Vaqif əmənə dedi. Resepti ver, get. Bayrə gəl. Xəyal qələt eləyir, getmə işərə. Narahat olma, yola salıb gəlir. Xəyal. Sakit ol. Yaman sevinən adam oxşuysa. Başa düşmədim. Ana, bir yaxşı başa düşdün nə deyirəm ha. Başa düşmədim. Sevinmək ki xəstələnəm, heç nə olmayacaq. Sən deyəsən, danışmağa söz tapma. Resepti ver, çıx. Get buradan. Sənə etibar eləyən mənəm. Zəhər alıb verərsən, ne kişiysən? Sən nə danışsan? Mən adam öldürən, ha? Öldürməm sən. Özümünüm, sənin başı xarabdır. O kızı ikimiz öldürdünüz da, ikimiz. Mən sənin yeri olsam çox atdan düşmərəm ama. Eşitdim, bir kəlmədirsin, inanarlar mənə. Eşitlə sübut edə bilməzsin. Belə arxan olmayan, eləyərəm. İndi keçəri ağırlı. Eşitdim. Atıldan danışayıb, buna bakmayırsın. Mənim pulum zadım yoxdur. Siz de gör, böyle bir günde ne fikirləşirsiniz? Ana, kes sesi bana. Sənin danışmağa haqqın yoxdur. Sabaha kadar pul məsələsini həll elədin, eləmədin, eşeğin öldü. Deyirəm sənə. Mən birazdan dərmanlığa gətirirəm, çıx qapıya götür.
Bilmezsin, ağlama. Çam, Membala. Vur, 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 gelsin, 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 gelsin. Vur, Çam, gelsin. Ne buydu? Çünkü Davud geldi, özünü gösterdi. Getdiğinde uşaq da yatmadı. Davud iş adamıdır da. Ah, dedi. Nenənin balası. Davud iş adamıdır. Nənəmə də uşağa baxmalıdır bəyə. İndi güya Davud işə gedir. Buna işdir ki, gecələr evə gəlmiş. Ay, nənənin balası, nənə. İndi mən bu Davud sən yalan danışıram. Mən sizə demirəm. Çünə qurban. Aha, otelə var. Balkonda quş var. Quş uçacaq, gələcək sənin yanına. Hə? Oy, sağ ol. Nə deyirsən, Elsa? Nə deyirsən sən? O. Sən işləmirsən, mən işləmirəm. Bir adam işləməlidir bu evdən, bir çörək pulu gətirməlidir də. Neynəsin, özü Vaqifin dedilər halı pisləşib, getdi yazıq uşaq. Yaxşı, nə deyirəm ki, görə gələn dəfə nə bəhanə deyəcək. Qız dirəni be. Ağzında deyirəm ki, can, can, iş alıcam gedib də, sən nə qurban, uşaq da işləndə, sən nə qurban. Ay, çirək qurban. Sən söz çatdırmaq olmur, bəs mənim canım yoxdur. O yanına keçirəm Davud, bu yanına keçirəm Aybala. Bu yanına keçirəm Davud, nə istəyirsən? Qadir qa verəm, qudir qu verəm. Sən də elə ol da, pişim-pişimlə rəftar elə də. Uşağa baxabilirsən, gəl, haçan baxsan uşaq ağlayır. Can, can. Siz nə başa düşmürsünüz? Biz Davudun ailəsi, istəyirəm ki, bizə də vaxt ayırsın. Evdə olduğu gün ya yatır, ya da futbola baxır. Bizlə də maraqlansın da. Az maraqlansın da, səndən çox cansızdır. Elə elə ki, maraqlansın. Başa düşdün? Can, nənənin balası, nənənin balası. Can. 100 dəfə sənə dedim ki, səbir ol, Günan. Pişim-pişimlə rəftar elə kişi ilə. Daxlı yoxdur ki bu adama. Tut, işim var. Tut qız uşağı. Ağlamasın. Oğlum, can, can. Şirin qurban. Yatır uşağı. Gel yat, Nəzrin. Yatırsan. Bu şərəfsiz mən şantaj eləyir. Deyir, sübut eləyərəm. Məncə yalan deyir. Nə sübut eləyəcəyi? Nə bilirsən yalan deyir. Bəlkə də doğrudan da əlində nəsə var. Əşi, yox, məncə öz elə deyil ki, sən ona pul verəsən. Necə olur olsun, mən onsuz da o pulu tapmalıyam, başa düşürsən. Onsuz da o pulu tapmalıyam. Bu Vaqif də ölən deyil. Yavaş, eşidənlər. Bu bizim aramızda olanı bilsə var, ha. İkimizi də diri-diri bastıracaq. İndi mən neyin yə bilərəm? Mən də qorxuram da. Bura bax, yaxalı kənara zaz çəkib eləm, ha, gönül. Qorxuram nədir? Kimdə yaxasını kənara çəkən? Mən nəsə deyirəm bəyə? Bura bax, ən yaxşısı sən get Davudu çöldə gözlə, yaxşı? Gəlib görərlər, yaxşı olmaz. Get, get, sonra danışarıq. Gönül, bu yola bir yerdə çıxmışıq, ha? Yarı yolda qoyub qaçmaq yoxdur. Eşitdin? Qaçmaq nədir, ay xəyal? Get, sonra danışarıq. Görəcəklər idi. Yaxşı, gedirəm. Elə bir isti oldu, hə, anəm? İsti olmadı sənə, mən istidim. Deyirəm, deyəsən yatıblar, səs gəlmiş. Hə, nə bilim, bəlkə yatmayıblar. Səs gəlmir, axı, yatıblar, hamısı. Deyirəm, sən bir dənə get, bax. Gör, yatıblarsa, mən də gedirəm otağa. Gələrsən, yaxşı. Yaxşı. Biz Davud, gəlməyə bax. Gəlməyə bax. Mən neyiniyim gəlməyib, indi səhərə qədər oturub mən Davudu gözləyəcəyəm. Arzu! Yatıbdım arvat. Qurban olum, Aysu. Get manuva dərmandan zatdan ver, içsən, yatsın. Elə bil özünə söz verib ki, imkan verməyəcəklər. Arzu! Hə, mama, hə!
Az eşitmirsən, yuxarıdan çağırıram bir yandan. Eşidirəm, daha nədir? Nə olub? Kranta baxdın? Hə, baxdım. Mamuliçka, arxayın ola, düzeltmişəm. Əladır, əla düzeltmişəm. Suzatlanmayacaq. Əlap yaxşı. Davud da gəlmədi. Mən yatıram, arzu. Gecən xeyrə qalsın, Mamuliçka. Şirin, şəkər, Marina kimi yuxular görəsən. Gecən xeyrə qalsın. Hə, gecən xeyrə, yat, yat. Yat. İşıqları söndürərsən. Yaxşı, tamam, yaxşı. Arzu! Nədir, tamam mı? Nədir? Nədir? Peki. Bu Türkiye'deydi ha. Gel. Gel. Uzanıb yerinin içində tavana baxır. Şükür eləmir, bala. Şükür Allah'a. Gördün ki, qorxulu bir şey olmadı. Ama çox peşmanım, çox peşmanım. Söyürəm özümü. Gərək mən belə eləməzdim. Naxı atamdan elə danışdım. Mən ona görə deyirdim də sənə. Sən Vüsal kimi deyilsən. Başqasın. Hər şeyi ürəyimi salırsın. Ona görə sənə deyirdim ki, atan nədirsə, neynəsə, yenə atandır. Bak görürsən, cavab qaytardın ona. İndi o da peşmandır səndə. Ama fikirləşirəm ki, Agülün ölümü birdən-birə zərb oldu. Bilmədim, nə inirəm. Bilmədim, kimin yaxasına yapışım. Kimin əsəblərimi töküm. Qaldım belə. Bir yandan da fikirləşirəm ki, qismət deyə bizdən asılı olan şey deyil. Əlbəttə bizdən asılı deyil. Qurban olduğum nə yazıb, biz də onu yaşayırıq. Cabir, sən atanla münasibətlər və pozma, qurban olum sənə. Böyümüzdür. Amma bir də gördün, Allah eləməmiş. Tərsliyi tutdu kişinin. Dedim, mən Cabirə malımdan, mülkümdən pay vermirəm. Başa düşmədim ona. Sən nə fikirləşirsən? Fikirləşirsən, mən buna görə atamla barışmaq istəyirəm. Yox, ay Cabir. Bu nə sözlərdir ona? Aaa, mən nə dedim ki? Sən də mənim balamsan, mən sizin hamınızı fikirləşirəm, hər birinizi. Ana, fikirləşmə. Yaxşı, fikirləşmə, məni fikirləşmə. Yer gəlsə atamın yanında mən qalıram. Atamın işinə, gücünə mən qaçıram. Bütün işlərim mənim çeynimdədir. Birdən ki, hiss elətdirmişəm sizə, hə? Hiss elətdirmişəm ki, mən atamın malında, mülkündə gözüm var. Hə? Bu barədə bir dəfə də olsun səndən söhbət açmışam. Xahiş edirəm səndən, bir də bu söhbət açma. Eşitdin məni? Bağladıqda söhbəti, vəssalam. O nə söz? Heç nəyiniz istəyəm. O nə söz? Nə günahkar mən oldum. Oh, başım gic gedir. Gecə yata bilmədim ki. Nə qədər qapı açılar, bağlanır, açılar, bağlanır. Ay, balam, böyrəyində problem var, həkimə get də. Mən də yata bilməmişəm, səhərə qədər.
Ben de dedim pulu getirecek. Ne var ne olur? Ay mama, halim yok diye çıkıp gidip bana da hiç ne demeyip. İtkin çıbarı. Yok ya, çıkıp gidip bana demeyip. Hiç bilmem hara gidip, səhər tezdən durup çıkıp gidip. İşe gidip, qara gidecek. Gidesi başka yeri var herifin. Yok da, daha səhər tezdən çıkıp gidip. Bir qabaq bana diyerdi, dur kızar bir yemeği, yemeği yememiş gidip. Bir yola salmalıyam onu. Az iş salayacaksın gidip de. Az sevin lap altıdan çıksın geçsin evden. Tek iç köreği pulu getirsin eve. Ne var ki şeyle otursun divanda gece ay, gündüz? Ay rahat oldum da ay mama da. Mənə deməmiş ki edemez o. Deyirəm belki nesi olur, nesi. Birden işte başına bir iş gəlir. Az ne olacağız ona zaten. İndiyəcən heç an bundan sonra olacaq. Ama yaxşı da yoldaşıdır da. Bir yola salmalıdır, işten karşılamalıdır. Sen de bəs dəz. Gülməyə orada arttan. Ne baxı? Burun da böyle havada diye elə. Dur bir keç öyle düzelt yiyek. Acından öğren. Mən yemeğimi yemişəm, sizə nuş olsun. Yemişəm. Ne yemişsən o giç giç? Ne de o? Bulgur mulgur, afsanka mafsanka giç giç şeyler yemeğinden ölürsə day. Da sənin günümə dönmeyecek ki. Cavan qızdı qoyarı olsun. Ne olur az mənə? Gedim. İşim yoxdur evdə. Hamı evdədir. Kişi yuxarıdadır. Gedim danışım hemen. Bura bax. Bu məsələni necə eləyəcəksən? Açarlar kişinin üstündədir. Götürə bilsən əla, götürə bilməsən bir tər mən həll eləyərəm. Bilmirəm, ey könül, bilmirəm. Bilmirəm bu qızılları oradan necə götürək. Akşama kadar da vaxtım var, pulu tapmalıyam. Mənə dəxli yoxdur, gedirsən, götürürsən, verirsən ona. Ağzını da yumulsun, eşitdin. Necə gö... Hə, Xəyal, Vaqif həmi yuxarıdadır. Xəyal, gəlmişsən. Ay, belə xoş gəlmişsən, mənim balam. Can, can, necəsən, yaxşısan? Yaxşıyam. Sən necəsən? Şükür Allah, yaxşıyam. Vaqif həm yuxarıdadır. Hə, yuxarıdadır, dincəlir. Nalə düşməyib aşağı? Yox, dedi bu onlayn kursdur, nədir, nə bilmək, dərsdədir. Can bala, sən qalx əminin yanına, biz də burada çay hazırlayaq sizə. Yaxşı, xala, yaxşı. Bu qıza baxdı. Nişanlısı gəlib oturub orada online dərs ya. Tutarsın bunun dərsi. Gör onun başına nə oyun açıram mən. Abırsız. Çox elə xəyalın gözü atırdı Lalə üçün. Hə, yaxşı, yaxşı. Ay mama, Davud deyir ki, alim işe gelmeyeb. Mühtelim ya, alim olur, səhər tezden durup işe gider. Ben böyle şey görmemişim. Ay Allah, ay Allah, ne olup, hara gidip bu? Birden başına bir iş gelerim ama neyini yerim, ben öyüm yıxılar ya, ay Allah. Özü cehennem, benim onu aktarma halim yoktu. Yok bir. Ay mama, ay mama, harada kaldı bu. Hara gidip görürsen, ay mama, hara gitmiş olar. He? Ben ne bileyim? Vay vay. Canım, geçsin. Alın. Aa, Alim. Selamun aleyküm. Alim, haradaydın? Necəsiz? Ay, Alim, haradaydın? Öldüm, edaymən. Mamuliçkamın keyfi. Demə mənə mamuli. Deməmişəm, deməsin mənə mamuli. Allah, yüreğim deyən kendi. Yaxşı da deməz. Yaxşı da Zöhrə xala. Soruşdum, yani necəsiz? Keyfsiz soruşdum. Sən gələnəcən yaxşıydım. Həmişə yaxşı olasın. Bəsdir, bəsdir. Həmişə yaxşı olursun. Yaxşı. Ay, Alim, haradaydın? Boşuna dönün, mən ölüb dirirdim ya buradayım, mən sən gələnə kimi. İşim bir balaca işim var idi, getdim, gördüm, gəldim. Bir şey deyəydim də, səhər gedəndə dedən mənə, ürəyi zəif adamam mən. Yaxşı da, Aysu.
şeyde, mem o kreskalı köyneğim var ya, o bir köyneğim. Ha. Gide onu ver. Değişim tez sonra şöyle yemişe gireceğim. Bunu sen giymem sen. Yok da bunda leke var. Gidin. Hangi leke bakın? Gel de gel, gel diyelim o bir köyneği ver. Gel. Yakıştı, yakıştı. Ne becini? Parışa kalmır, suya pul vermiş. Atsın oraya beş tane köyneği günde. Şarta şarttan biz de yuvak. Hambalık da, hambal. İşlerden narahat olmayın, her şey kaydasında. Bütün tapşırıklarımızı yerine getiririk. Bir de o gün bana kablara bakmağı tapşırmıştınız. Getdim, baktım, yaxşı kablardı, gətizdirdim. Aa, laf yaxşı. Açığı, mən işdən narahat deyirəm. Bilirəm ki, Cabir də, sən də oradasızsa, deməli, hər şey qaydasındadır. Amma səndən bir söz soruşmaq istəyirəm. O təzə gələn işçi var, ha. Davudun qovunu deyirəm. Hə. İşin öhdəsindən gəlir, qanı eləyir sizi. Vaqifəm, açığı mənim xoşum gəlmiş. Bir də nəsə bir qəribə adamdır. Amma sizin xətrinizə bir şey demirik. Yo, mənim xətrimə heç nə eləmək lazım deyil. Qəribə deyəndə nə edir ki? Nə bilim, bu elə bir davda arxeyindir. O gün görürəm ki, müştəri ilə çox danışır. Yaxşı ki, oradaydım, yaxınlaşdım, müdaxilə elədim. Çox sağ olun. Hər şeyi düzəltdim, amma yenə də müştəridir də, baxmayın. Bax, belə olmaz. Müştəri ilə kobud danışmaq olmaz. Şəxsən sənə tapışıram. Özün nəzarət elə. Əgər bu hal bir də təkrar olunsa, mənə deyim. Mən onda Davudla danışıb, onun məsələsini həll edəyəm. Baş üstə. Mənə problemli işçi lazım deyil. Çayı hiç soyulma. Sabahın xeyir. Hara belə Səbinə? Şey, tez bir işim var. Gedib qayıdacağım. Bura gel görüm. Ne işi? Tez qayıdacağım, bir işim var. Səbinə, səndən soruşmuram. Tez qayıdacaqsan ya gec qayıdacaqsan. Deyirəm, hara gedirsən? Bir işim var. Yenə Samayla görüşə gedirsən, hə? Niyətə mən ondan zəhləm gedir. Mən bilmirdim ondan görüşəndə o söhbəti. Mən gedirəm, bir işim var, tez qayıdacağım. Prosta deyə bilmirəm. Onu da gözdə, Tural hamamda da çıxsın, mən də səndən gedirəm. Niyə? Mən özüm tək gedəcəm, qayıdacağım. Tez, tez. Birazcaq işim var. Baka. Natiq də deyir ki, bunu al oğluma. Bu məni öldürər. Anne, sen de müsibet seni. Seher giymişsin de burada. Birkesi var, göstereydim. Hansı bak, bu köy ne diyorsun annem? Ha? Bu ne? Ne gözler yum? Benim? Gözler yum. Yum da yum. Koy onu yere. Yum da. Da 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 dam. Naç. İlk günümüz mübarek. Bu ne de alem? Bu az pak gör nedir? Alem. Alem kızıldı bu. Ya elbette kızıldı. Probleme baktı. Çattı. Güzeldi diye yani. Bağlıdı ki bu. Temiz kızıldı. Alem, ne medal mısın? Yüreğim, bu hele senin için nedir ki? Allah'ım. Bu hele senin için nedir? Senin güzelliğinin kabağında bu hiç nedir yüreğim, hiç nedir? Ama daha neyineyim? Ne güzel yaraştı. Yani. Alem, oradan aldın ki pulun var idi. Maaşınızı verdiler. Davud. Ne? Alim hakkında neyse diyeceksen sen gel özüne diye. Ya ya.
Başka işim var. Yaxşı tez el uzatma. Buyur. Bu nedir? İstediğin 5000. 500 ama. Gücüm buna çattı. Teyirə xəşləyəcəm. Ona elə baxarıq. Sağ ol. Sağ ol. Sağ ol. Necəsin? Sağ ol. Sen necəsin? Sağ ol. Olsun. Anlaşın mı? Alim, sen nenemeye deyirəm, pulun var idi, neyinlə aldın? Maaşımızı veriblər bəyən? Yox,